16 avqust Qarabağ Çempionlar Liqasının 3-cü təsnat mərhələsi çərçivəsində Kiprin Larnaka şəhərində Norveç çempionu Molde ilə qarşılaşdı. Əsas və əlavə vaxtında qol olmayan maçın qalibi penaltilər seriyasında müəyyənləşdi. Təəssüf ki, burada uğursuz tərəf Qarabağ oldu. Qısa şəkildə oyun haqqında bəhs edəcəm. Başlayaq. Oyunun nəticəsini ədalətsiz hesab etmək olarmı? Müəyyən mənada bəli. Çünki Qarabağ topla daha çox oynayır və dominantlıq gedirdi. Ən real qol şanslarını da komandamız əldə etdi. Molde isə əsl avtobus futbolu sərgiləyirdi. Belə klublu oyunda qol vurmaq üçün ələ çox az şans düşür və onlardan mütləq istifadə etmək lazımdır. Deyək ki, bu topları qapıdan keçirəcək bir ayaq tapılmadı. Qarşılaşmanın anti-qəhrəmanları Mahir Əmrəli və Abdulla Zubir. Mahir bu dəfə də tam güvəniləcək futbolçu olmadığını sübut etdi. İki əla qol epizodunu sağa-sola xərcləməklə də azarkeşlərin aşıb-daşan qəzəbini qazandı. Bundan sonra gəncdir, təcrübə yığır, bizimkidir, zədəli idi kimi ifadələr də işləməz. Mahir Əmrəliyə verilən şanslar Azərbaycana çox az futbolçuya qismət olur. Əgər hər dəfəsində bundan istifadə edə bilmirsənsə, deməli layiq deyilsən. Gələk Abdulla Zubirə. Hamıya məlumdur ki, Zubiri 5 futbolçu ilə üzbəz buraxın, 80-90% hamısını aldadar. Ancaq qapçı ilə üzbəz epizod verin, qol vurma şansı 50-50-yədir. Gəldiyindən bəri Zubirin zərbə texnikasında 1 dərəcə irəliləyiş hiss edilmir. Bu necə olur? Məşq etmirmi? Qarabağda ən yaxşı futbolçu əlbəttə ki Şahruddin Məhəmmədəliyev idi. İnamlı oynadı. Oyunda bir penalti qaytardı. Penalti seriyasında qol da vurdu. Əsasən də cinahdan gələn toplarda əla oyununu qeyd etmək istəyirəm. Qələbəyə ən layiq futbolçu idi. Məğlubiyyətin səbəblərindən biri də Jaime Romero'nun zədə səbəbindən oynamaması idi. Gördüyümüz futbol göstərdi ki, hazırda Qarabağın hücum xəttində ən yaxşı Jaime'dir. Lakin klubun uğursuzluğunun əsas səbəbi transfer siyasətidir. Qarabağ kimi Avrokuboklarda nəticə qazanmaq istəyən komandanın heyətində cəmi bir mərkəz hücumçusu var. O da əslində winger olub mərkəzdə oynadılar. Dino Endlo'nun gedişindən sonra forward mövqeyi ən zəif nöqtəyə çevrilib. Alanda da Magiyeye kimi kebab sevdalısını alırlar. Deyirəm bəlkə o olsaydı ələ düşən episodlardan birini qola çevirə bilərdi. Bütün bunların nəticəsi kimi Qurbanovun əlində hücumu gücləndirmək üçün futbolçu yox idi. Bu cür heyətlə Çempionlar Liqasının qrupuna düşsən nə olacaq? Vəhşilər stolunda Poniyə dönəcəksən. Bundan sonra Qarabağ Avropa Liqasının playoffunu gözləməli olacaq. Bu mərhələdə isə çox güman səpələmişlər səbətində yer alacaq komandamıza münasib rəqib düşəcək. Qarabağa uğurlar arzulayır və sizinlə sağollaşıram. Hələlik.